Azərbaycanın görkəmli şairi mütəfəkkiri İmaməddin Nəsimin Sığmazam qəzəlinin tərif olunmuş variantının meyvə şirəsi qutusu üzərində vurulması sosial şəbəkələrdə müzakirə mövzusuna çevrilib. Sosial şəbəkə istifadəçiləri görkəmli şairin əsərinin biznes maraqları üçün istifadə edilməsi qəbul edilməz olduğunu bildiriblər. Məlumata görə narazılığa səbəb olan vitamin şirəsi Azqrant şirkətinə məxsusdur. Bu şirələr bir neçə ildir istehsal olunsa da, müğənni Afət Fərmanqızın Pencüşeş adlı hit mahnısı üzərində Sığmazam qəzəlinin tərif olunmuş formada oxunmasından sonra gündəmə gəlib. Qeyd edək ki, Prezident İlham Əliyev 2019-cu ili Nəsimi ili elan edib. Məhz bundan sonra şairin özünə və yaradıcılığına olan hər hansı hörmətsizlik cəmiyyətdə etirazla qarşılanır.